Ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunmuş Minimal və Endovirusual Ginekologiya Beynəlxalq Elmi Praktiki Konferansının açılış mərasimi keçirilib. Moskva Dövlət Tibb Universitetinin və Bakı Sağlamlıq Mərkəzinin birgə təşkilatçılığı ilə keçirilən konferansda əvvəlcə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Ulu öndər Heydər Əliyevin və ərazi bütövlüyümüz uğrunda canından keçən qəhrəmanların əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Daha sonra ümummilli liderə həsr olunmuş video çarx nümayiş etdirilib. Ölkəmiz dünyada layiq olduğu mərtəbəyə ulu öndərin uzaqgörənliyi, müdrikliyi, qətiyyəti, dəmir iradəsi, zəngin dövlətçilik təcrübəsi sayəsində yüksəlib. Ulu öndərin zəhmətləri nəinki ölkəmizdə, eləcə də dünyada layiqincə qiymətləndirilib. Konferansda müasir Azərbaycanın xilaskarı və memarı olan Heydər Əliyevin bütün fəaliyyətinin məqsədindən bəhs edildi. Nəzərinizə çatdıraq ki, Ulu Öndərin əsas məqsədlərindən biri də Azərbaycanın müxtəlif sahələrdə ehtiyac duyduğu nadir ixtisaslar üzrə mütəxəssislər ordusunun yaradılması idi. Odur ki, həmin dövrlərdə mindən çox azərbaycanlı gənc respublikadan kənarda SSR-nin və başqa ölkələrin məşhur ali təhsil müəssisələrinə təhsil almağa göndərilib. Qeyd edək ki, 10 ildən çoxdur ki, Milli Onkologiya Mərkəzində baş boyun cərrahiyyəsi şöbəsində fəaliyyət göstərir. Onkologiya Mərkəzində akademik Cəmil Əliyevin rəhbərliyi altında il ərzində 160 minə qədər xəstə müayinədən keçir. Mərkəzdə 6 mindən çox əməliyyat, ən müasir şuaterapiya və kimyoterapiya müalicəsi aparılır. Hazırda ölkəmizdə Azərbaycan Diplomatik Akademiyası Lomonosov adına Moskva Dövlət Universitetinin Bakı filialı, Azərbaycan Fransız Universiteti, 1-ci Moskva Dövlət Tibb Universitetinin Bakı filialı kimi nüfuzlu universitetlər yaradıldıqdan sonra gənclərimiz elə vətənimizdə mükəmməl təhsil ala bilirlər. Bugünkü konfransın həkimlərin öz peşəkarlıqlarını təkmilləşdirilməsi istiqamətində önəmli rol oynayacağını, onların müasir müalicə protokolu ilə tanış olmasına və həmkarları ilə təcrübə mübadiləsi aparmasına imkan verəcəyinin əminliyini ifadə edildi. Ginekologiya sahəsindəki ekspertlərlə mama ginekologiyanın müasir problemləri, onlara yanaşma mövzusunda ətraflı müzakirələr aparılacaq və bu aparılan müzakirələrlə yanaşı həm də canlı əməliyyatxanadan tədris əməliyyatları həyata keçiriləcək. Ekspertlərin ən çətin vəziyyətlərdə yanaşmaları haqqında həm Azərbaycan həkimlərinə, həm rezidentlərə məlumatlar veriləcək. Əlbəttə ki, bütün bunlar Azərbaycanda həyata keçirilən səhiyyə islahatlarının bir parçasıdır deyə düşünə bilərik. Çünki ölkəmizdə bildiyimiz kimi son 3 il içərisində həyata keçirilən xüsusən icbari tibbi sığortanın həyata keçirilməsi ilə birlikdə ciddi səhiyyə islahatları həyata keçirilir. Əlbəttə ki, bu səhiyyə islahatları həyata keçirildiyi müddət içərisində var olan problemlərimizi daha aydın bir şəkildə görmək və bu problemlərlə mübarizə yollarının aparılması üçün məhz bu şəkildə ortaq toplantılara və beynəlxalq konferanslara daha çox ehtiyac duyulmaqdadır. Bugün təbii ki, hər birimizin bildiyimiz kimi 2023-cü il ümumi liderimiz Heydər Əliyev ilə elan edilmişdir. Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə ölkəmizdə hər bir yerdə müxtəlif sahələrdə elmi praktik konferanslar, tədbirlər keçirilir. O cümlədən də Sesinov adına Moskva Dövlət Universitetinin Bakı filialı və Bakı Sağlamlıq Mərkəzinin birlikdə təşkilatçılığı ilə 3 istiqamətdə, mama ginekoloji sahəsində 3 istiqamətdə konferans keçirilir. Bu konferans qeyd etdiyimiz kimi mamalı ginekologiyanın bir çox sahələrini əhatə edəcək. Hal-hazırda Azərbaycandan 300-dən yuxarı canlı qatılmış həkimlər var. Сегодня при посещении такой конференции удивляет уровень организаторских моментов. Очень рады посещению. И сама конференция на высшем уровне в данный момент проходит. Мы очень рады. Спасибо за приглашение. Qeyd edək ki, Azərbaycanda keçirilən səhiyyə islahatları tibb işçilərinin üzərinə böyük məsuliyyət düşdüyünü, dövlətin siyasətinə dəstək vermək üçün görüləcək işlərin çox olduğu bildirilib. Ölkəmizdə keçirilən belə konferanslar da bu istiqamətdə uğurlara nail olmaq, bilik və bacarıqlarımızı artırmaq, öyrənməklə yanaşı öz bacarıqlarımızı dünyaya göstərmək üçün bir vasitədir. Konferansa ölkəmizdən 300-dən çox həkim qatıldığı diqqətə çatdırılıb. Tədbirdə Azərbaycanla yanaşı Almanya, Fransa, İtaliya, Bəhreyn, Türkiyə, Rusiya, Gürcüstan, Qazaxıstan, Özbəkistan, Qırğızistandan da nümayəndə heyətləri, həkimlər, alimlər iştirak edirdi. Tədbir panel sessiyalarla davam etdi. Fərid Yusif, Səbuy Mustafayev, STV Xəbər.